Salam dostlar, yeni videoma xoş gəlmişsiniz. Bu videomda sizlərə qar adamı haqqında danışacağam. Kanala dəstək üçün videonu bəyənib abunə olmağı unutmayın. Qar adamı yerin müxtəlif hündür dağ və meşə ərazilərində rast gəlinən əfsanəvi varlıqdır. Bir çoxları onu gördüklərini desələr də, amma hələ onun mövcudluğunun tam təsdiqi tapılmayıb. Fikirlər var ki, insanların əzadlarından qalmış primatlar dəstəsinin insan növünə aiddir. Karl Hinney onu mağara adamı kimi təyin etmişdir. Fərziyyələrə və təsdiqini tapmamış faktlara görə, qar adamları müasir insanlarda möhkəm bədən quruluşu, kəllənin şiş formada olması, bir qədər uzun əlləri, kiçik uzunluqlu boğazı, bir qədər gödək ayaqları ilə fərqlənirlər. Bədəni bütünlüklə qara, tünd narıncı və ya ağ rəngli tüklə örtülüdür. Sifəti tünd rənglidir. Başında tüklər bədənində olanlardan uzundur. Bığı və saqqalı seyrək və qısadır. Ağaclara yaxşı çıxa bilirlər. Bildirirlər ki, dağ qar adamları mağaralarda, meşə qar adamları isə ağacın budaqlarında yuva qurub orada yaşayırlar. Etnografik baxışdan müxtəlif yerlərdə qar adamları haqqında təəssüratlar maraqlıdır. Böyük, qorxulu adam sürəti müxtəlif xalqlarda qaranlıqdan qorxu nəticəsində naməlumlar haqqında sirli qüvvələri olan münasibət kimi formalaşa da bilər. Ola bilsin ki, qar adamı sadəcə olaraq bədənləri tüklə örtülü və ya vəhşiləşmiş insanlar kimi qəbul olunur. Əgər bu varlıqlar mövcuddursa, onda onlar qruplar və ya ailə cütlüyü şəklində yaşayırlar. Arxa ətrafları üstündə hərəkət edə bilirlər. Hündürlüyü 1-2,5 metr arası, bir çox hallarda 1,5-2 metr arası dəyişir. Bildirilir ki, daha böyüklərini Mərkəzi Asiyada və Şimali Amerikada görüblər. Sumatra, Kalimantan və Afrikada bir çox hallarda boyu 1,5 metri keçməyib. İhtimal edilir ki, bu varlıqlar ən azı 3 olmaqla bir neçə növləri vardır. Rus mediasının verdiyi xəbərə görə artıq axtarışlar üçün xüsusi mütəxəssislərdən ibarət qrup yaradılıb. Qrup Kemerova və Sibirdəki bütün mağaraları gəzərək, yarı insan yarı heyvan olan və qar adam olaraq tanınan canlını axtaracaq. Sözü gedən canlının varlığına dair çoxlu sayda hekayələrin olduğunu bildirirlər. Məsələn, Amerikalı Roger 1967-ci ildə Kaliforniya meşələrində lentə aldığı dişi qar adamının varlığı ABŞ alimləri tərəfindən təqzim olunsa da, Sovet mütəxəssisləri görüntülərin doğru olduğunu bildirmişdilər. Bu cür canlının göründüyünü iddia edən ən tanınmış şəxs isə ABŞ prezidentlərindən Theodore Roosevelt-dir. Ovçuluğa meyilli olan Roosevelt'in yazdığına görə, 1903-cü ildə Idaho ştatında Salmon çayı sahilində iki ovçu qorxunc bir canlının hücumuna məruz qalıb. ABŞ-ın Şimali Karolina ştatındakı Rezeford kəndinin yaxınlığında nəhəng meymun adam və ya qar adam kimi tanınan məxluq gözə görünüb. Vietnam müharibəsinin veteranı Thomas dediyinə görə həmin gün kənd ətrafındakı meşələrdə ova çıxmışdılar. Dostum Karolin yanımda idi. Qəflətən yoldan nəhəng məxluqun keçdiyini gördük. O bizi görəndə boğuq səslə mırıldadı və tələsik yolu keçərək meşəyə daldı. Qorxmadıq. O məxluqa tərəf atəş açdı. Əminəm ki, qarşımıza çıxan nəhəng məxluq qar adamı idi. Şimali Amerikanın sıx meşələrində bu məxluqların yaşaması barədə çox eşitsəm də onların birini belə görməmişdim, Bayers deyib. ABŞ-da çəkilən kadrlar bu əfsanənin doğru olduğunu sübut edə bilər. Amerika Birləşmiş Ştatlarının paytaxtı Washingtonda iki yeni yetmənin gəzinti zamanı çəkdikləri görüntülər bütün ölkədə sensasiya yaradıb. Mobil telefonla çəkilən görüntülərdə heç nədən xəbərsiz gənclər sonradan videoya baxarkən bir qaraltı onların diqqətini çəkib. Görüntüləri diqqətlə izləyən gənclər bunun indiyədək əfsanə hesab edilən qar adamı olduğunu
olduğunu görüblər. Kadrla bağlı mütəxəssislərdən heç bir açıqlama gəlməsə də, indidən bununla bağlı çox sayda şərhlər verilir. Bundan əlavə, Amerikada Tucson, biologiya mövcud olmayan və əfsanəvi qəbul edilən heyvanları araşdıran elm dərnəyi, qar adamın ölüsünü gətirənə 100 min, canlısını ələ keçirənə isə 1 milyon dollar verəcəyini açıqlayıb. Bəli dostlar, bu videomda da qar adamı haqqında biliklərimi sizinlə paylaşdım. Kanala dəstək üçün videonu bəyənib abunə olmağı unutmayın. Hələlik yeni videomda görüşənə dək.